sizi hoş görmüşük hamımızı, necəsiz? Baxın, belə boş olaqlar gətirmişəm. İkisi bir arada. Bir manata. İki bacıya, iki padroqya alıb verə bilərsiniz. İkisinin də içərisində iki stiçkası var. Hər rəngləri də var. Bejvi, maloçlu, sirenevi, gilanar rəngi, çorlu, beli, fransuzki manikür eləmək üçün, balot nörəkləri, hər rənglərimiz var xanımlar. Kiməsə də hədiyə verəndə, lakı da üzərinə qoyub verə bilərsiniz.